Kərbəla hadisəsinin özü bir məktəbdir və ilahi və insani dəyərləri daşıyan bir məktəbdir və 1400 il bundan qabaq olub və günümüzə gəlib yetişib, hətta günümüzdə günümüzün real hadisəsi kimi qələmə verilir və deyilir və yaşanır. Bu hadisə digər tarixi hadisələr kimi bir sıra səbəblərdən, bilərəkdən və ya bilməyərəkdən təhrifə məruz qalıb. Yəni, bəzi şübhələr Kərbəla hadisəsinin mahiyyətində, fəlsəfəsində və həqiqətində yaradıbdır. Bu şübhələrə, əgər istəyək, bir qısa aydınlıq gətirək. İlk öncə bunu demək istəyərəm ki, tarixi hadisələr necə ki bir zaman olub keçibdir üzərindən və günümüzə gəlib yetişməsi nəql yolundan olur. Yəni, müəyyən bir insanlar tarix kitablarında və ya hər hansı bir formada bu hadisələri o zamandan yazıblar və sonra zaman-zaman üstündən keçdikcə danışılır, deyilir və haqqında yazılar yazılır, təhlillər olunur və bu təhlillərin nəticəsini biz günümüzdə həmin kitablara müraciət eləməklə ələ gətiririk. Bu mətn mənbə olaraq deyilən hadisələrdə, necə başqa hadisələr də bunu kimi təhrif olunur, Kərbəla hadisəsi də bu cürdür. Biz deyirik, təhrifin, yəni bu şübhələrin Kərbəla hadisəsində doğmasını, yəni nə cür oldu, bunlar baş verdi, ona görə istəyək, izah eləyək, iki əsas səbəb deyə bilərik. O səbəblərdən biri budur ki, insanların yanlış məlumatlandırılması və əsl mənbəyə müraciət etməməsinin nəticəsində və eyni zamanda biri də bu hadisədə olan, böyük rolu olan, günümüzə gəlib yetişməsində böyük rolu olan məddahların bəzi yanlış ruzələri, mərsiyələri. Səbəb olur ki, Kərbəla hadisəsini günümüzdə bir sıra şübhələrlə insanlara çatdırmış olaq. Əgər tarixi hadisəni mətnlərdən düzgün mütaliə eləsək və əsl mətnlərdən mütaliə, mənbələrdən mütaliə eləsək, biz tarixin, yəni Kərbəlanın tarixçəsini daha dəqiq ələ gətirə bilərik və daha dəqiq insanlara çatdıra bilərik. Çünki insanlarımızın çoxları müəyyən bir zaman həddində dindən uzaq düşdülər, dini marifdən uzaq düşdülər, dini mətnlərdən, mənbələrdən uzaq düşdülər, ona yetişə bilmədilər və insanlar, bəzi insanlar ki, buna bacarırdılar, oxuyurdular, məsələn, ərəb dilində və ya digərlərdə, dillərdə bu mətnlərə müraciət edirdilər, onların anlatmasıyla insanlar marifləndi yavaş-yavaş. Və eyni zamanda məddahların marifləndirməsinlə, midiyyək ruzələrinlə, mərsiyələrinlə insanlar yavaş-yavaş ələ gətirdilər və bu ələ gətirmələrdə əgər həmin söhbət edən vaizlər ki, Kərbəla haqqında, İmam Hüseyin əleyhissalam məktəbi haqqında danışırlar, əgər bunlar eləyə bilsələr, düzgün çatdıraydılar və məddahlar eləyə bilsələr, düzgün çatdıraydılar, bu Kərbəla hadisəsində olan şübhələr günümüzdə yaranmazdı və günümüzdə biz artıq bunu əsl səbəb olaraq təhrifin deməzdik. Bundan əlavə də və son olaraq da istəyirəm buna bir işarə eləyəm, xüsusən Kərbəla hadisəsində bunun, yəni tarixi hadisə olmasından əlavə bir məktəb olaraq, günümüzdə diri bir məktəb olaraq vardı. Düşmənin də özünün bir təsiri bu hadisədə bir rolu vardı ki, Kərbəla hadisəsi təhrif olunsun, məktəbi təhrif olunsun. Yəni, əsl məqsəd ki, İmam Hüseyin əleyhissalamın zülmə qarşı mübarizə idi, haqsızlığa qarşı mübarizə idi və Allahın dininin çatdırılması, Peyğəmbərin sünnətinin yenidən dirilməsi və insanlar içində hakim olması idi. Düşmənin də bir rolu vardı və düşmən də bu hadisəni sual altına aparmaq üçün, gözdən salmaq üçün bir şeylərə əl atdılar. Hətta bəzi vaizlər çıxartdılar ortaya, bəzi məddahlar çıxartdılar ortaya və yaxud bəzi məntəqələrdə bəzi milli adətləri götürdülər Kərbəla hadisəsinin adəti olaraq
qatışdırdılar və nəticə itibarından günümüzdə Kərbəla hadisəsini bir cür qələmə verdilər ki, yəni Aşura gününə diqqət eləsək, bəzən bu zəncir vurmalar, qəmə vurmalar və ya özünə daha çox əziyyət etmələr, bunlar hamısı oldu Kərbəla hadisəsinin bir həqiqəti. Bir halda ki, Kərbəla hadisəsi bu deyil idi. Düzdür, insanlara əmr olunur və tövsiyə olunur ki, göz yaşı töksün, sinə vursun, qəmlənsin. Amma Kərbəla hadisəsinin əsl hədəfi və mahiyyəti bir tək bu deyil idi. Kərbəla hadisəsinin əsl hədəfi və mahiyyəti Həzrət İmam Hüseyin əleyhissalamın da buyurduğu kimi heyhatə minnə zillə idi. Yəni, zülmə qarşı olması idi və zülmün qabağında dayanması və İslamın yenidən öz qanı bahasına olsa olmasınla belə yenidən dirilməsi idi. Onun üçün əzizlərimiz gərək diqqət eləyək Kərbəla hadisəsi haqqında danışanlarımız, Rozə Mərsiyə deyən məddah qardaşlarımız, gərək bu təhriflər ki, vardı tarixi mənbələrdə, sənədlərdə qeyd olub, onlardan istifadə olunmasın, əsl mənbələrdən, sənədlərdən istifadə olunsun, ta düşmənə bir bəhanə verməmiş olaq və Kərbəlanın həqiqi mahiyyətini və məktəb olaraq həqiqi dəyərlərini inşallah insanlara çatdırmış olaq.